Bakın kalmışık burada. Gele bilmirik. Qadafkamız devam edir. Xatim damoy. Artıq 4-cü gündür Dağıstan sərhəddində həmvətənlərimizin aksiyası davam edir. Görüntülərdən insanların nə durumda olması aydın görülür. Qeyd edək ki, həmvətənlərimiz vətənə qayıtmaq üçün aclıq aksiyası keçirir. Stat. Avtobus gələnə qədər aclıq aksiyası davam edəcək. Allah nə qədər güc veribsə, o qədər dözəcək. Statın sonu. Vətəndaşlar tibb işçilərinin onları hər gün müayinə etdiklərini də əlavə edib. Aclıq aksiyası davam edir. Heç kəs dağılmayıb, hamı buradadır. Hala ki, xəbər zatı yoxdur. Gözləyirik. Görək, bizi hava qaparacaqlar o iş tərəfə. Vətənimizə hava qaparacaqlar. Hala ki, heç kimisini demir. Nə də heç kimsə gəlib maraqlanmır. Ki, bu millət nə inir burada, nə yer, nə içir. Heç kim maraqlanmır. Ölsək də heç kimin umurumda deyil, belə deyək də. Baxın, baxın ay cəmanız. Bu cəmat burada zulüm çəkir, cəmat 3-4 gündə yemək yemir. Qonaqlar hara gedəcək, nə olacaq? Orada da yatanlar var, qardaşlarımız. Amma gündən... Necə bazarı elə qorunur, gün altıya qalanlarımız da var. Heç kim maraqlanmır, qardaş. Gələcəm o qəş, gələcəm çəkəcəm hamınıza. Cəmat azından görülürə qardaş. Allah köməyimiz olsun, qardaş. Görək, nə olur başlıq. Ölkəmizə getmək istəyirək, aclıq davam eləyəcək. Avtobus gələməsən, aclıq davam eləyəcək. Nətadır qardaşlar vəziyyət? Vəziyyət çox düşdür. Baxıb utansınlar. Hə qardaş. Sonayi yetimləri. Aqsaqqal nətadır vəziyyət? Qardaş, son nəfəsimizə qədər dirənərik. İnşallah. Allah nə qədər ki, bizə güc verib dirənəcəyik. Bəli, təvəkkül Allah. İnşallah yollar asa gedərik. İnşallah. Amin, amin inşallah. Orada da qardaşlarımız var. İnşallah, inşallah da. Baxın, zamanımız. Var mı eşit edemez ya? Ah, hay cəmat, baxın, qalmışıq burada. Gedə bilmirik. Qadafkamız davam edir. Xatim damoy. Azlıq aksiyası davam edir. Həkimlər gəlib qızdırmaları ölçürlər ki, görək xəstə varmısın bizdə. Millət buradadır. Davam edirik. Gözləyirik. Əfənə kimlər? Gəlib cəmatı yoxlayırlar ki, görsünlər. Millətin alıb istəyir.
80 nəfər adam var burada. Heç bir xəbər yoxdur hələ ki, heç kim gəlib halımıza maraqlanmır, soruşmur ki, ne inirsiniz. Buradakı insanlar yalnız və yalnız Azərbaycana getmək istəyir. Ya gəlib bizi buradan aparacaqlar, ya da ki bizim tavutumuzu aparacaqlar buradan. Baxın, bizim zamanlar, bizim qardaşlar. Bizim qardaşlar. Çox gərgindir burada. Bir qarşı qarşı, danışasın. Açlıq elan olunub, 4 gündür. Sadəcə su, siqaret. Çox pisdir vəziyyət. Burada insanlar var ki, atasını can verən yerdə görüntülü gördü, rəhmətə getdi, gedə bilmir. Biz heç də tələ biləmirik. Bu vəziyyəti, karantin vəziyyətini, Sərhəddin otayında yaradın. Öz vətənimizdə heç olmasa ən azından karantini keçirik. Ən azından nəsə olanda da orada olsun bizə. Nəcə bütün millət maraqlanır, öz dövlətimiz nə tələ bilirik. Açın Sərhədi bir günün içində hamısını keçirtin. Mənim öz invalid uşağım qalıb orada gedib mən onların reabilitasiyasını davam elətdirə bilmirəm. 3 dənə studiya görmüşəm canlı veriş. Bu millət yazıqdır. 3-4-cü günə keçibcə aclıq elan eləmişik. Buna bir, yəni bir baxasız, bir şey şərait yaradasız, cəmaat keçsin ən azından. 100-120 nəfərlə alınmır. Burada 100 nəfər gedir, dalca 200 nəfər tezdən gəlir, dolur bura. Yazıqdır bu millət, xahiş edirik sizdən. Baxın, bizə bir tədbir görün bu millət üçün. Heç kim də ki, gəlib maraqlanmır halımızı. Valla heç kim maraqlanmır. Sorusan yoxdur ki, nə olubdur, nə istəyiniz var, nə xəstəniz var mı? Daha önce bizə deyirlər ki, skoriya zəng edirik, deyir ki, deyiblər bura skor göndərik. Bəli. Həftədə bir dəfə 150 nəfər qulaqmadım. Bura 600 nəfər adam var, onu hesablayanda da bizlərə skor qaydırlar. Düzdür qardaş, düzdür. 120 nəfər gedir bir həftədə 300 nəfər adam gəlir bura. Bu qədər də olmaz. Siz nəyə başa düşə bilmirəm qardaşlar? Mən onu başa düşə bilmirəm ki, 120 nəfər buraxıb niyə 340 nəfər yazıldı? Niyə? Nə səbəb? Bilmirik də qardaş. Bəlkə bizim prezidentimizin bunlardan xəbəri yoxdur, qardaş. Bəlkə ona yalan məlumat verirlər. Bəlkə elə deyirlər ki, 340 nəfər buraxmışıq. Mən inanmıram ki, bizim prezidentimizin xəbəri var bizdə burada, o bizi buraxmır. Mən ona inanmıram, qardaş. Bizim prezidentimizin xəbəri yoxdur. Ona yalan məlumat verirlər. Düzgün məlumat çatır. Buran and olsun. Nətər olur. Informasiya yalan gedir. Mən başım çıxmır. 120 nəfər buraxırlar. Altından yazırlar ki, 340 nəfər buraxılıb. Həri, 340 nəfər, 340 nəfər buraxsaydılar, indi adam qalmamışdı burada. Düzdür, qardaş. Ən azından mən inanmıram ki, bizim prezidentimiz bilir, biz burada bu vəziyyətdəyik, bizi buraxmırıq. Mən ona inanmıram. Ona yalan informasiya verir. Yəni bizim də fikrimiz odur ki, bu azlıq aksiyasına eləmətə fikrimiz odur ki, cəmaat görsünlər ki, biz buradayıq. Yəni bizim fikrimiz odur ki, bizim prezidentimiz bəlkə səsimizi belə eşidər. Ona yalan informasiya verirlər. Bəlkə başqa xarici kanallarla, başqa bir kanallarla, başqa bir yolla bizim səsimizi eşidir. Yetərincə yerimiz də var Azərbaycanda. Bəlkə də bizim səsimizi kəsirlər, yalandan söyüş yazırlar. Dövlətə qarşı sözlər yazırlar. Orada da elə bir təşkil. Biz belə söyləyirik. Biz nə siyasətlə məşğuluq, nə miting eləyirik, nə punt qaldırırıq, nə yol kəsirik, biz heç nə eləmirik. Biz prosto bu aksiyanı təşkil eləməkdə səbəb odur ki, biz səsimizi eşitdirə bilək o tərəfə ki, biz varıq burada. Prezidentdən dəstək. Biz ikinci aydır buradayıq. Prezidentimizdən dəstək. İkinci aydır buradayıq, 4 gündür daha azdır. Mən valla inanıram ki, prezidentimiz bilsə biz bu vəziyyətdəyi bizi qoymaq. Mən inanıram. Prosto mən biləm o xəbəri yoxdur ki. Ona yalan informasiya verir. Hər millətdən var burada yol qırağı gəlib keçirlər. Hər alıb əlində bir telefon çəkir vəziyyətimizi. Germaniyadan gedib çıxıb bu söhbət, amma bizdən bir xəbərətər yoxdur. Bu nətər olur, mən bilmirəm. Bir dənə dövlət nümayəndəsi gəlib halımızı sorsan yoxdur. Gəlsinlər bir görək. O dəfə biri gəldi, dedi ki, 3 gün ərzə sizi aparacaq. Aradan 2 həftə keçib elə bir xəbər yoxdur. Zəmsizimiz 120 adımı keçdi ondan sonra. Millətin hamısı getməli. 500 nəfər də olsa buraxsa, 2 dəfə azalıb gedəcək. 150 nəfər buraxılır, dalı gəlir, 200 nəfər gəlir. Doluşurlar bura, qadın bilinmir, uşaq bilinmir, böyük bilinmir. Çadırlarda da ki, isti hava, millət pis gündədir orada. İnsanın vəziyyətlərindən də bir dənə deyin, insanın vəziyyətləri nə yerdədir burdakı cəmaatın? Yəni, 3 nəfərin davlı edilsin. 4 gündə alacaqsan, dilimə çörəkdən, dünən yediyim xurmanın üstündəyim, bir cilə. Bir cilə xurma yemişəm. Su içirə gəlmiş. Çiğ sözü var. Gəl Asaqa, gəl desən ürəyimdə. Qardaşım, bizim dövlət bura pul ayırıq. Bunlar həm dövlətin pulu yerdə,
Hem de geç gelenden 5-10 bin alırlar gönderirler. Ona göre bu zamanat 2-3 aydır buradadır. Vaziyet budur. Yoksa devletin bura neterdir? Ne kadar lazımdı o kadar da pul ayrıptır. Bunlar özleri onu basıp yiyirler. Hem de burada olan o kim ki gelir ha cibinde 5-10 bin pulu var. Ondan bir 10 bin 20 bin alır onu gönderdi getti. Vay bir yerde kalanların halına. 49 gündür buradayım. 3 gün bundan kabağa gelenler gelirler. Biz yetimler kalmış kala burada. 2-3 kardeş var. 2 aydır buradayım. 2 ay yarın burada olanlar var. Halen nakliye değil taksiden tüştü bindi avtobüsü. Bu nece başa düşüyor? Onlar kalıplar burada. Çok haşeri kömeliydi. Üzülü düşen var. Atası rahmet edilen var. Niye bize dağılsın dinlenleri... zamanı kömeylemeldi? Niye bize Makaskala kömeylemeldi ki? Yerli zaman yemek getirir. Su getirir. Allah canlarına değmesin. Söz ondan git. Buradaki demir. Olanlar var ha. Bunlar makina çekti. Bak buradakiler. Bunlar da diyor ki sizin devletiniz sizi kabullenir. Yalandan da bizim devletlerden leke vururlar bunlar. Ki biz burada kalkan başlayacak devlete karşı neyse söhbət edelim. Biz bilirik ki Ermeni 5-6 tane geldi. Ses hiç yok söhbətler. Valla bu Dağıstan cemaati, Makaskala cemaati olmazsa biz şimdi burada 2 aydır ağzından ölürüz. Dünen de Ermeni nömrəsiyle maşın gelmişti çekmeye koymadı. Biz çık gel. Ermeni maşını gelmişti burada çekir. Ermeni maşını. Bir havasılıktı da kardeş çeşitli. Bunu yakin ki bizim devletin çok da haberi yoktu. Düzgün mermat devletin, devletin bazı memurların haberi var. Prosto bizim prezidentimizin belki de haberi yok. Olabilir. Vallahi yalandan informasiya verir. Gene her şey yapsın. O bilse ki biz burada bu vaziyetteyiz. Bizi koymaz burada. Prezident haberdarlığın hep ki Azerbaycan vatandaşlarına kayığı dikkat göstersin. Biz o kayığını dikkat göstereyim. Ya kayığı budur da yani çölde kalmışız. Beton üstüne yatırık. Bakın ay zamanı. Bunun kayığısına bak. Cemaat ya aksiyelenler buradadır. Aksiyelenmenler içeride yatırır. Moyka'dır. Alın bakın. Moyka, bu zaman içeride yatan. Kardeş bir daha bırakın. Ben o devlette prezidentimizle, kalımından başka hiç kime inanmıyorum. Hiç kime inanmıyorum. Evet, ne dese onlar ediyor. Biz anmıyoruz. Bana prezidentim dese ki aksiyonu sakla, onu da saklayalım. Ben inanmıyorum o haber var, hiç biz burada aksiyeliyiz. Düzdür, gelip yalandan malumatlar yayırlar ki siz 3 gün aparacak, 4 gün aparacak. Hiç bir şey de hamısı yalandı. Avtobus gelir, avtobus gelir. Ama bizi, polis bizi koymuyor, yakın koymuyor. Öz ülkemize gitmeye, avtobusa binmeye yakın koymuyor. Devletimiz sizi kabul ediyor. Devletimiz sizi kabul ediyor. Yalandan açık devletin boynunda. Öz ülkemize gitmekten de Almanlar polisten icazı aldık. Ancak çağırdık 10 bin versen, 20 bin versen, devlet ya bıraktı. Xahiş edirik, bize kömək olun.